İkincisi, valideynine hürmet edeceksin. Valideynin üstüne bağırmayacaksan. Valideynine minnət eləməyəcəksən. Valideynini xor görməyəcəksən. Valideynini keçmiş zamanlarda qalıb deyə küçümsəməyəcəksən. Və həyatında istişarə eləyəcəksən, təqdir eləyəcəksən və valideynin gərəkən bütün ehtiyaclarını minnətsiz şəkildə qarşılayacaqsan. İmam Said ibn el-Musayyab rahmehullah buyurur ki, valideyninə gözəl davranan övlad hiçbir zaman pis ölümlə qarşılaşmaz. Yəni, aqibəti pis olan ölümlə qarşılaşmaz. Rasulullah sallallahu aleyhi ve sellem bir çox hədislərində valideynlərə gözəl davranmağı dinin təməlindən olduğunu bildirir. Hətta Allah Teala Quran-ı Kerimdə bir çox ayələrdə öz haqqından danışarkən Allaha ortaq qoşmayın, Allahı ibadətdə təkləyin ayələrində də arxası ilə gətirir ki, valideynlərinizə gözəl davranın. Valideynin haqqı heç bir halda övladın üzərindən düşmür. Valideyn bidət əhli olsa da, valideyn şirk əhli olsa da, valideyn küfr əhli olsa da, hansı dinin mənsubu olsa da, yenə valideynin haqqı övladın üzərində qalır. Allah Teala Quran-ı Kerimdə buyurur: "Və in cahadaka ala an tushrika bi ma laysa laka bihi ilmun fala tuti'huma ve sahibhuma fi'd dunya ma'rufa." Əgər valideynlərin səni məcbur eləyərsə, vadar eləyərsə ki, mənə şərik qoş, sadəcə Allaha şərik qoş sözlərini götürmə. Amma valideynlərinə gözəl davran deyir Allah Azze ve Celle. Allah Teala cümləmizi valideynlərinə gözəl davrananlardan eləsin.